Hər vaxtınız xeyir dəyərli dostlar. Vurma və bölmə vərdişlərinin növbəti saatında hər birinizi xoş gördük. 2-ci sinif riyazət dəstliyimizin 114-cü səhifəsindəki mövzu ilə bağlı olan tapşırıqlar üzərində işləyəcəyik bu gün. 1-ci tapşırıqdan başlayırıq. Deyir: Şəkillərə uyğun vurma və bölmə əməllərinə aid misallar yazın və həll edin. Hər bir yazılışın nəyə nəyə ifadə etdiyini söyləyin. Deməli, burada nümunə verilibdi. Nümunəni mən sizə izah edim, sonra nümunə üzərində işləyəcəyik birinci tapşırıqdır. İki sıradır, hər sırada 4 dənə dairəmiz var. Bunun üçün sıraların sayına əşyaların sayına vururuq. Gördüyünüz kimi, iki sətrin hər birində 4 dairə var. Cəmi 8 dairə var deyə 2 x 4 şəklində yazırıq. 4 sütundur yuxarıdan aşağı 1 2 3 4 sütundur. Hər birində 2 dairə var. 1 2 1 2 1 2 1 2 və cəmi 8 dairə edir. 8 dairə hər birində 2 dairə olmaqla 4 sutuna bölünür. 8 dairəni 2 dairə arasında bölsək 4 sutun əldə etmiş oluruq və 8 dairəni hər birində 4 dairə olmaqla 2 sətirə bölə bilərik. Yəni 8-i 4-ə böləndə 2 əldə edirik. Digərini mən həll etdim. Birincidən başlayırıq. Bizim 3 dənə sətirimiz var. 3 sətir vur hər sətirdə 4 dənə dairəmiz var. 3 sətir vur 4 = 12. Bu deməkdir ki, 3 sətirin hər birində 4 dairə var və bizim cəmi 12 dairəniz var. Daha sonra sütunları sayırıq. 1 2 3 4. 4 sütunumuz var. Hər birində 1 2 3 1 2 3 1 2 3 1 2 3 3 dairə var. Bu da 12-yə bərabərdir. Deyirik 4 sətirimiz var. Hər sətirdə 3 dənə dairəmiz var. Bizim cəmi 12 dairəmiz var. Daha sonra 12-ni 4-ə və 12-ni 3-ə bölürük. 12-ni 4-ə bölən misalını bu şəkildə izah edirik. 12 dairə hər birində 4 dairə olmaqla 3 sətirə bölünüb və ya uxtdakı 12 hər birində 3 dairə olmaqla 4 sütuna bölünmüştür. Bu şəkildə izah edib yazırıq dəyərlə dostlar digər variantlarda. Keçirik ikinci tapşırığa. Uyğun vurma və bölmə əməllərini yazın, birini də siz tərtib edin. 4ü 7yə vurub 28 edib. 18i 2yə bölüb bura yazacağıq 9. 12ni Eh bunu necə edib? Baxın. E, dairəni ədəd aləti şəklində yazıb. 7-ni 4-ə vurub 28 edib. 4-ü 7-yə vurub 28 edib. 28-i 7-yə bölüb 4-ü alıb. 28-i 4-ə bölüb 7-ni alıb. Biz digərini yazacağıq. Deməli, e, neçəni 2-yə vurmuşuq ki, 9 e, 18 edib, bunun 9 olduğunu tapırıq. 9-u 2-yə vururuq, 18 edir. 2-ni 9-a vururuq, 18 edir. 18-i 2-yə böləndə 9 qalır. 18-i 9-a böləndə 2 qalır. Bu şəkildə əlavə edib yazırıq. Digərinə yaza bilərsiz. Məsələn, 364 1-ində də. E, 4 vur 9 36 eləyir. 6 9 vur 4 36 eləyir. 36 böl 9 4 edir. 36 böl 4 9 edir. Bu nümunəni mən əlavə etdim. Siz istədiyiniz bir nümunəni vurma cədvəli əsasında özünüz əlavə edə bilərsiniz, dəyərli dostlar. Keçirik 4-cü tapşırığa. 4-cü tapşırıqda ə, rəngli xanalara uyğun ədədləri yazın deyir. Neçəni 6-ya vurduqda 30 edir? Bunu tapmaq üçün 30-u 6-ya bölməliyik. 30 bölünsü 6 5-ə bərabərdir. 32 böl 4 8-ə bərabərdir. 36/9 4-ə bərabərdir. 40/5 8-ə bərabərdir. 24/3 8. 10/5 2. 3*5 15. 3*7 21. Daha sonra 48-24 24. 24. 64-32 32. 32. 66-33 33. 33. 88-44 44 şəklində taparıq yerinə yetirəcəyik misallar. Biz bu qaydaları növbəti dərslərimizdə detallı şəkildə izah edəcəyik toplananlardan birinin tapılması. Yəni məçhul olan topların tapılmasını bilirik, azalanın tapılmasını bilirik, çıxılanın tapılmasını bilirik. Yaxşı, bəs vuruqlardan biri məlum olmadıqda onu necə tapmalıyıq? Ə, deməli, bölünəni necə tapmalıyıq və ya o ki, böləni necə tapmalıyıq? Bu qaydaların hər birini ayrı-ayrılıqda videodə şəklində mən sizə təqdim edəcəm irəliyə mövzumuzda. Hazırda bu misalları həll etmək üçün vurma və bölmə cədvəllərindən istifadə edərək Əməliyyat yerinə yetirə bilərsiz. Daha detallı şəkildə növbəti video dərslərimizdə izah vermiş olacam. 4-cü tapşırığa keçid alırıq. Yeməxanada hər gün 20 kq xiyar, bundan 2 dəfə az pomidor işlənir. Yeməxanada 1 gün əzində neçə kq pomidor? işlənir. Deməli biz hər gün 20 kq xiyar işl işlədirik. Bundan 2 dəfə az pomidor işlədirik. Dəfə az deyəndə nə edirdik, dəyərli dostlar? Təbii ki, bölmə əməlinindən istifadə edirdik. 20 böl 2 bərabərdir 10 nəticəsini tapacağıq. Bu o deməkdir ki, biz hər gün 10 kq pomidor işlədirik yeməxxanada. Keçirik digər 5-ci tapşırığa. Rəngli xanaların yerinə uyğun gələnləri yazın. 9 * 2 = 18 edir. Bəs 6-nı neçə vursaq 18 edəcək? Təbii ki 3-ə. 4 * 6 = 24 edir. Bəs 8-i neçə vursaq 24 eləyər? 8-i 3-ə vursaq 24 eləyər. 5 * 6 = 30 eləyəndə, onu neçə vursam 30 eləyir? Bu da 3-dür. 10 * 3 = 30-a bərabərdir. 4-ü 5-ə vururam. 20 edir. Əvvəlcə tam olan hissəni tapıram. Deməli, bərabərliyin digər tərəfindəki burdakı cavabla eyni olmalıdır ki, bir-birinə bərabərdir. ikini də 10-a vurmalıyıq ki, 20 alınsın və ortadakı bərabərlik doğru olsun, dəyərli dostlar. Digərini də bu qaydaya əsasən sərbəst şəkildə həll edirsiniz. Bu günlük belə dəyərli dostlar, vurma və bölmə vərdişləri mövzusunun növbəti saatına aid olan tapşırıqları E, i̇zah etdik. Növbəti dərsimiz yenə bu mövzu ilə bağlı tapşırıqlar üzərində iş olacaq. Biz artıq bölməmizin sonuna yaxınlaşırıq, dəyərli dostlar, yeni bir bölmə ilə tanış olacaq bir neçə dərsdən sonra. Bütün bölmələrimizi izləmək, bütün dərslərimizdə iştirak etmək, hətta canlı e, Yayımlarımızda ə, uşaqlar üçün olan seminarlarda, valideynlər üçün olan onlayn şəkildə olan seminarlarda iştirak etmək istəyirsinizsə, bunların bildiriş kimi sizə gəlməsini istəyirsinizsə, kanalımıza abunə olmağı, abunə ol düyməsini basmağı, daha sonra abunə ol düyməsinin yanında yerləşən zəng işarəsinə, yəni bildirişlər düyməsini açıq saxlamağı unutmursunuz, dəyərli dostlar. Nəyə görə ə, düyməni açıq saxlamalısınız? Çünki ə, sadəcə abunə olmaq kifayət etmir. Əgər yüklənən hər video dərsdən xəbərdar olmaq istəyirsinizsə, mütləq bildirişlər düyməsini, yəni zəng düyməsini açıq saxlamalısınız ki, bizim yüklədiyimiz video dərslər hər biri sizə bildiriş olaraq gəlsin və kompüteri açarkən ə, deməli, səhifənin sağ yuxarı küncündə və yoxdaki telefona daxil olursunuzsa YouTube-a, səhifənin Sağ aşağı küncdəki məktub və yaxud da ki zəng işarəsinə tıklayaraq, yəni basaraq, toxunaraq yüklənən videoların videoların ardıcıllığını orada görə biləcəksiz və asanlıqla qaçıtmış olsanız belə, anında yükləndiyi, an onlayn olmamış olsanız belə, həmin bildirişlər hissəsindən bizim videolarımızı çox asanlıqla taparaq izləyə bilərsiniz, dəyərli dostlar. Bu günlük bu qədər, növbəti dərsdə görüşərik, hələlik.